Hörmətli izləyicilərimiz, biz yenidən deməli KOP məkanına bağlanacağıq, Bakı stadionuna bağlanacağıq. Əməkdaşımız Rövşən Tahir hazırda görürsüz ekranlarda. Rövşən, salam bir daha. Sabahın xeyir olsun. Buyurun, eşidirik sizi. Sabahınız xeyir olsun Səmayə. Bəli, sizin də dediyiniz kimi mən yenidən KOP 29-un keçirildiyi məkandayam və sizi bu məkandan salamlayıram və buradan birbaşa bağlantıdayam. Qeyd edim ki, bu günləri az öncə vurguladım, investisiya, maliyyə və ticarət günüdür və bugün mavi zonada olduğu kimi yaşıl zonada da investisiya, maliyyə və ticarətlə əlaqəli bir sıra panel müzakirələr keçiriləcək və elə yaşıl zonada da bu cür müzakirələr aparılacaq. Azərbaycanda dayanıqlı KOP mənzərəsi adlı panel müzakirə sesiyasında dayanıqlı inkişafı dəstəkləmək üçün innovativ yanaşmalar nəzərdən keçiriləcək. Bu zonada, yəni COP29-un tərəfdaşı, yəni özəl sektordan olan nümayəndələr panel müzakirə aparılacaqlar və bu cür panel müzakirələrdən biri də ilə məhz metan emissiyalarının azaldılması üçün iqlim maliyyəsi haqqında maddə 6-dan faydalanmaqdır və biz bilirik ki, metan emissiyalarının da azaldılması nəzərdə tutulur COP29 çərçivəsində və elə bu cür məhz metanlə əlaqəli bütün maliyyənin qalıq yanacaqlarından tədricən imtina etmək yolunda Paris sazişi ilə razılaşdırılması nəzərdə tutulur. Həmçinin bugünkü panel müzakirələrində dekarbonizasiya məsələlərinə də toxunulacaq. Bilirik ki, biz ətraf mühitin, ümumilikdə iqlim dəyişikliklərinin, ətraf mühitin sağlamlaşdırılması, iqlim dəyişikliklərinin qarşısının alınması üçün bir sıra məsələlər günlərdir nəzərdən keçirilir və elə bugünkü panel müzakirəsinin də, yəni panel müzakirənin də əsas mövzularından biri budur. Bugün həmçinin regiona dayanıqlı investisiyaların cəlb edilməsi və dekarbonizasiya səyahətini sürətləndirmək üçün əsas yollar işıqlandırılacaq və gənclərin ümumilikdə belə deyim, metan emissiyalarının azaldılması üçün maliyyələşdirmələrində, yəni maliyyələrin cəlb olunmasında rolu məsələlərinə də baxılacaq. Yaşıl zonada çoxsaylı tədbirlər nəzərdə tutulub. Yəni mavi zonada panel müzakirələr məhz nazirlər tərəfindən və eyni zamanda dövlət qurumları tərəfindən, az öncə vurguladım, İqtisadiyyat Nazirliyi və digər Maliyyə Nazirliyi, digər dövlət qurumları tərəfindən aparıldığı halda burada özəl sektorlar, yəni COP29-un tərəfdaşları bu cür panel müzakirələrini aparacaqlar və gün boyu mən və eyni zamanda burada olan əməkdaşımız Əhməd Məmmədov birbaşa bağlantılarla sizi məlumatlandıracaq. Bizim yaşıl zonadan çatdıracağımız məlumatlar bu qədər. Səmayə, söz studiyadadır.